Viyana'da mədəniyyətlər arası bağlılığın uzun geceləri mədəniyyət həftəsi keçirilib. Azərbaycan Mədəniyyət Mərkəzində tərəfdaş kimi qoşulduğu həftə ərzində milli rəqs və geyimlərə həsr olunmuş tədbirlər, qadınların cəmiyyətdə roluna dair podium diskussiyası və qala gecəsi keçirilib. Beynəlxalq Mədəni Müxtəliflik Təşkilatının həyata keçirdiyi tədbirlərdə ümumilikdə 60-adək ölkənin nümayəndəsi iştirak edib. Tədbirin bədii hissəsində gənc musiqiçilər kiçik konsert proqramı ilə çıxış ediblər. Gənc azərbaycanlı pianoçu, bəstəkar və dirijor, beynəlxalq müsabiqələr laureatı Abuzer Manafzadə Azərbaycan bəstəkarlarının əsərlərini, eləcə də özünün bəstələdiyi Xocalıya kompozisiyasını ifa edib və bu ifa tamaşaçılar tərəfindən böyük maraqla qarşılanıb. Podium diskussiyasında müxtəlif ölkələrin səfirləri, beynəlxalq təşkilatların təmsilçiləri və Viyana şəhər meriyasının rəhbər vəzifəli şəxsləri çıxışçı kimi iştirak ediblər. Podium diskussiyasına çıxışçı qismində dəvət olunan Azərbaycanın Bolqarıstandakı səfiri Nərgiz Qurbanova gender bərabərliyindən danışarkən, bu bərabərliyin Azərbaycanın demokratik keçmişindən irəli gəldiyini söyləyib. Səfir həmçinin qeyd edib ki, yeni nəsil Azərbaycan diplomatları və gənc liderlər Heydər Əliyev fonduna rəhbərlik edən Azərbaycanın birinci xanımı Mehriban Əliyevadan ilham alırlar. Mehriban Əliyeva UNESCO-nun xoşməramlı səfiri kimi yorulmaz humanitar səyləri, qadınlar, uşaqlar üçün təbliğat işləri ilə də tanınır. Azərbaycan qadınları üçün əsl örnək rolunu oynayır. 6 gün davam edən mədəniyyət həftəsinin yekununda müxtəlif ölkələrin milli geyimlərindən ibarət dünyanın geyimləri adlı dəfilə təşkil olunub. Dəfilədə 60-adək ölkənin milli geyimləri təqdim olunub. Dəfilədə Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, sənətşünaslıq üzrə fəlsəfə doktoru Gülnarə Xəlilovanın hazırladığı Azərbaycan milli geyimləri də təqdim edilib. Sevda Cəfərova, Elgün Niftəli, Hümbət Məmmədov, AzərTAC, Viyana.